Azərişıq Açıq Səhmdar Cəmiyyəti Qubada Asan Xidmət Mərkəzində briefing keçirib. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Asan Xidmətlə İş və Elektron İdarəetmə Departamentinin direktor müavini İsa İsazadə bildirib ki, Azərbaycan Respublikası Prezidentinin sahibkarların mövcud və ya inşa ediləcək tikinti obyektlərinin elektrik enerjisi ilə təchizatı prosedurunun sadələşdirilməsi haqqında fərmanına əsasən şəbəkəyə qoşulma müddəti 20 günə. Prosedurların sayı isə 2-yə endirilib. Sahibkar reyestr və qeydiyyat nömrəsini təqdim etməklə elektron hökumət portalından yservis.azirishiq.az saytından istifadə edərək enerji təchizatı şəbəkəsinə qoşulmaq üçün onlayn qaydada müraciət edə bilər. Sahibkar reyestr və qeydiyyat nömrəsini təqdim etməklə elektron hökumət portalından yservis.azirishiq.az saytından istifadə edərək enerji təchizatı şəbəkəsinə qoşulmaq üçün onlayn qaydada müraciət edə bilər. Hər bir müraciət avtomatik icraata yönləndirilir və 20 gündən gec olmayaraq sahibkar elektrik enerjisi ilə təmin olunur. Həmçinin aylıq sərfiyyatın ödənilməsi üçün təqdim edilən bildirişlərdə onlayn qaydada enerji təchizatı şəbəkəsinə qoşulma haqqında məlumat qeyd edilməyə başlanılıb. Aparılan islahatlar nəticəsində keçən ilin ilk 5 ayı ilə müqayisədə bu ilin müvafiq dövrü ərzində sahibkarların onlayn müraciətlərinin sayında bir neçə dəfə artım olub. Servis Azərişıq AS saytının ən böyük üstünlüklərindən biri odur ki, artıq heç bir sahibkar olduğu ünvanı tərk etməyinə ehtiyac yoxdur və məlumatının hansı mərhələdə olduğunu bu sayt vasitəsilə rahatlıqla onlayn şəkildə izləyə bilir. Obyektin ünvanı dərhal obyektə ən yaxın transformator məntəqəsini müəyyən edir və sahibkar istədiyi yük hesabatında onlayn qaydada ödəniş edir. Həmçinin bildirilib ki, Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin ağıllı şəhər və ağıllı kənd konsepsiyası ilə bağlı göstərişinə uyğun olaraq, ölkəmizdə o cümlədən işğaldan azad olunmuş ərazilərimizdə Azərişıq Açıq Səhmdar Cəmiyyətinin ağıllı şəbəkələr layihəsi tətbiq edilir.